Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandanı general leytnant Rüstəm Muradov vəzifəsindən kənarlaşdırılacaq. Bu barədə Ermənistanın Həraparaq qəzeti məlumat yayıb. Məlumata görə Muradovun yerinə Cənub hərbi dairə komandanının müavini general leytnant Aleksey Avdeyev təyin ediləcək və o bu gün Xankəndinə gələrək təhvil-təslim işlərinə başlayacaq. Qeyd edək ki, bir müddət əvvəl Ermənistan baş nazirinin müavini Tigran Avinyan Rusiyanın hakimiyyət orqanlarına müraciət elleyərək İrəvanın Rüstəm Muradovun fəaliyyətini mənfi qiymətləndirdiyini, onun Qarabağda fəaliyyət müddətinin uzadılmamasını istədiyini vurğulamışdı. Lakin Avinyanın mətbuat katibi sonradan bu məlumatı təkcib etmişdi. Aprılda Muradov təyyarənin Bakıdan niyə hərbi əsir olmadan qayıtması ilə bağlı sualına cavab alaraq Ermənistan rəhbərliyinin öz xalqını aldatdığını söyləyib. Yəni təyyarənin əsir gətirmək üçün başçı getmədiyini vurğulayıb. Qəzet yazır ki, bundan sonra Ermənistan rəhbərliyi onu əvəz etmək üçün səylər göstərib. Xatırladaq ki, qanuna görə kontingent komandanlarının 6 aydan bir dəyişməsi mümkündür, lakin tərəflərin etirazı yoxdursa, onların səlahiyyəti uzadıla bilər. Mərahim Nəsib, Baku TV.